İnsan ürəyinin hansı hissəsində maksimum qan təzyiqi yaranır? Nəzərə almaq lazımdır ki, insanın ürəyinin sol mədəciyi əzələvi quruluşuna görə, yəni əzələsinin qalınlığına görə digər hissələrdən fərqlənir və bu hissədə olan əzəllər digər hissələrdən daha qalın olur və eyni zamanda böyük qan dövranı sol mədəciyidən başladığına görə Qanın yüksək təzyiqlə bədənə vurulması üçün həmin əzəllərin qanlaşması baş vermişdi. Yəni həmin əzəllər qalın olduğuna görə burada maksimum qan təzyiqi yaranır və nəticədə qan böyük qan dövranı ilə bütün bədənə vurulur. Deməli, maksimum qan təzyiqinə biz ürəyin sol mədəcində rast gələ bilərik.